Müqəddəs kitabda yazıldığı kimi 10 əmr vardır. 10 əmrdən yalnız birində vəd vardır. Allahın Rəbbin sənə əmr etdiyi kimi ata-anana hörmət et ki, ömrün uzun olsun. Siz buna əmin ola bilərsiniz. Valideynlərinizə hörmət etmirsinizsə, güzəranınız heç vaxt yaxşı olmayacaq. Amma hörmət edirsinizsə, Allah sizə uzun, xeyirdualı həyat verəcəkdir. Siz deyə bilərsiniz, anam gəzəyən, atam isə sərxoşluqla məşğuldur. Onlara hörmət etməliyəm. Bəli, etməlisiniz. Onların həyat tərzlərinə baxmayaraq onlara ananız və atanız kimi hörmət etməlisiniz. Bu Allahın tələbidir. Əgər güzaranınız xoş olmasını istəyirsinizsə, valideynlərinizə hörmət etməyi öyrənməlisiniz. Valideyninə hörmət etməyən adam Allahdan heç vaxt tam xeyir-dua ala bilməz. Nida işarəsi. Yadda saxlayın ki, ən böyük əzabı incidən yox, inciyən kəs çəkir. Bir məsəl var. Məsələ adamın nə yediyində deyil. Məsələ nəyin adamı yediyindədir. Əgər siz ürəyinizdə onları bəsləsəniz, onlar bütün həyatınızı zəhərləyəcəkdir. Onlar böyük emosional problemlərə, eləcə də fiziki problemlərə səbəb olacaqdır. Qərar qəbul edərkən deyil, mən acığı, incikliyi, nifrəti və üsyanı atıram. Bu hər birimizə aiddir. Heç kəs incikliyə rəva bilməz. Onun qiyməti həddindən çox böyükdür. Sizə əzab verən hər cür ruhdan indi azad olmaq vaxtıdır. Müqəddəs ruh onu sizə göstərəcək. Bu rədd edilmə, inciklik, nifrət, ölüm və başqa ruhdur. Onu adı ilə çağırın və rədd edin. Qışqırıq səsi ilə onu qovun. Bu anı çox arzulayırdınız. Müqəddəs ruhun sizə verdiyi bütün köməyi qəbul edin. Amin. Azad olarkən Allah ucadan şükür edin. Ya Rəbb, sənə şükür edirəm. Ya Rəbb, sənə şükür edirəm. Ya Rəbb, səni çox sevirəm. Azadlığa görə təşəkkür edirəm. Mənim üçün etdiyin hər şeyə təşəkkür edirəm. Rəbbə təşəkkür etmək sizin azadlığınızı sanki möhürləyir. İndi siz yeni azad həyat üçün hazırsınız. Amin. İmandan qabaq kim olmuşam mən? Bir şeir yazmışam, onu sizə təklif edirəm, eşidəsiniz. Kimin ürəyində sevgi yoxdursa, kin, qəm, qüssə var, inanın mənə, Allah kəlamına ehtiyacı var. Yaradan sevgi ilə yaradıb bizi ona layiq olaraq yaşaya bildi. Kəlamda sevgi haqqında oxuyanda mən əsla sevginin nə olduğunu onda bilmişəm. Bu mümkün deyildi imandan qabaq. Öz düşüncələrimi doğru bilib yaşardım ancaq. Soruşsanız imandan qabaq kim olmuşam mən? Kinli, acı dil, heç kəsi buraxmamışam, qisas almamış, qisasa gücüm çatmayanda ondan aralanmamış ziyan vurmuşam. Görün nə qədər Allahdan bixəbər insan olmuşam. Özümə sual verdim. Nə vaxta kimi Allahsız yaşayacağam mən? Çox qorxurdum. Günahla, qisasla yüklənmişəm mən. Fikirləşirdim, bu qədər günahı bağışlayan varmı görəsən? Var imiş, var imiş. O yaradandır. Bixəbər olmuşam, kör olmuşam mən. Amin. Bizim bu dünyada 3 düşmənimiz var. Bunu da müqəddəs kitabı oxuyandan sonra dərk eləməyə başlamışam və istəyirəm sizə şeir vasitəsilə çatdırım. Bizim 3 düşmənimiz vardır dostum, bunu biləsən. Biri iblisdir, biri dünya, yaşadığımız dünya. Biri bədən, biləsiz, bunlardır bizi büdrədən. Bir məsihçi kimi bunlardan imtina etmək bir qərardır. Allah'a tabi olmaqla. Yalnız və yalnız Allah'a tabi olmaqla iblisə qalib gəlmək İsa'dan bizə miras qalıbdır. Susmayacağım. Mübarizəm iblisə qarşıdır mənim. Tək deyiləm mən. Böyük bir qoşunun əskəriyəm mən. Bu qoşun Məsihin cəmiyyətidir. Məğlub edilməz. 100 cür əzab çəksə də inan dostum. Məsihçi ölməz. Məsihçi üçün bir qərar vardır. Bu üçlükdən dönmək. Bunda heç bir alver, heç bir güzəş, heç bir tərəddüd də ola bilməz. Məsihçi üçün bir yol vardır. Bunlardan tam imtina etmək. Yalnız və yalnız Allah'a tabi olmaqla iblisə qalib gəlmək. Bizim ikinci düşmənimiz dünyəvi həyatdır dostum. Pis yoldaş, zövq, moda, dünyəvi məqsədlər, axmaq fikirlər.
Məsihçi bilməlidir, hiləgər şeytanlar insanları günaha cəlb edirlər. Məsihdə olanda dünyanın işləri tamamilə kənarda qalmış olurlar. Bugünkü həyatda pul qazanmaq bizim hamımıza çox lazımdır. Lakin bu iş pula böyük sevgi, məhəbbət yaradandır. Bizim ömrümüzə daxil olub ruhani həyatımızı o oğurlayandır. Nəyin dünyəvi, nəyin ruhani olması fikrini söyləmək düzgün saymazdım. Bütün dünyəvi işlərə ciddi nəzarət etmək bizə lazımdır. Dünya və onun ehtirazı keçib gedəndir. Allahın iradəsini yerinə yetirən əbədi yaşardır. İndiki dövrdə Məsihə itaat etməklə yanaşı dünyəvi həyat sürən insanlar da vardır. Buna görə də onların imanı ilə günahı arasında fərqi isə görmək çətindir. İnanın mənə, bu isə olmamalıdır. Üçüncü düşmənimiz bədənimizin ehtirası olacaqdır. Yeni həyata başladıktan sonra da köhnə istəklər bizi rahat buraxmayacaqdır. Bizi yıxmaq üçün daxilimizdə günaha sövq edən qüvvə həmişə vardır. İndi bilirəm, məndə biri ilə mübarizə aparan iki qüvvə vardır. Cismani təbiət, müqəddəs ruh. Bu iki qüvvə hər biri qələbəyə can atanlardır. Mənim köhnə təbiətim günaha görə ölü, Məsih İsa'da Allah etibarı ilə diri olacaqdır. Kədər, paxıllıq, qisas, mübahisə, həmişəlik məni tərk edəcəkdir. Üzüm daim güləcəkdir. Qardaşlıq məhəbbəti məndə padişahlıq edəcəkdir. Amin.